Bizim nümayəndə heyətimiz, e, deməli, Avropa Şurası Parlament Assambleyasını tərk edib. E, bilirsiniz də, dünən Aşqabaqla münasibətlər gərginliyin pik həddində idi. E, biz ümumiyyətlə Aşqabaqla münasibətləri müvəqqəti dondurmuşuq və onun Sevil Mikaylova'nın e, bizə, günə doğruya millət vəkili Sevil Mikaylova'nın səs yazısı var. Məsələyə münasibəti var. Gəlin onu dinləyək. E, Qısaça bizə məlumat verib 2024-cü il Avropa Şurası Parlament Assambleyasının qış sessiyasında Azərbaycan nümayəndə heyətinin etimadnaməsinin təsdiqlənməməsi ilə bağlı məsələ qaldırıldı. E, Aşpada bir sıra deputatlar e, Azərbaycana qarşı əsassız iddialar səsləndirərək e, ölkəmizin nümayəndə heyətinin Avropa Şurasındakı etimadnaməsinin təsdiqlənməməsi üçün prosedurlara başlanmasını istədilər. E, təbii ki, Azərbaycan nümayəndə heyəti bu cür əsaslısız, absurd təzyiq vasitəsinə çevrilmiş tələblərlə razılaşa bilməzdilər və dərhal qərar qəbul olundu ki, nümayəndə heyəti artıq bu təşkilatda öz fəaliyyətini bu şəraitdə davam etdirə bilməz. Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Səidov tərəfindən bəyanat səsləndirildi və bu şəraitdə Azərbaycan nümayəndə heyətinin fəaliyyətini davam etdirməsinin mümkünsüz olduğu bildirildi. Düşünürük ki, Azərbaycanın Qarabağ zəfərini həzm edə bilməyənlər və ümumən Azərbaycanın öz torpaqlarını işğaldan azad etməsi faktının qəbul etməyənlər tərəfindən irəliyə sürülmüş bu iddialar nəticə etibarı ilə Azərbaycana təzyiq göstərmək, Azərbaycanın iradəsinə təsir etmək kimi məqsəd daşıyır və belə qeyri-sağlam mühitdə təbii ki, əməkdaşlıq etməkdə mümkün olmayacaqdır. Ona görə də Avropa Şurası Parlament Assambleyası nə qədər ki, öz prinsiplərinə və konsepsiyasına qayıtmayıb, üzv dövlətlərlə münasibətdə düşünürük ki, burada işləmək və yaxud da ki, fəaliyyəti davam etdirmək mümkün olmayacaqdır. Azərbaycanla təsir dilində danışmaq qeyri-mümkündür. Azərbaycanın iradəsinə təsir göstərmək qeyri-mümkündür. Dövlətimiz haqq-ədalətli işini davam etdirəcəkdir. Bu və ya digər şəkildə bucür siyasətləşmiş qərarlarla və kənardan müəyyən siyasi qüvvələr dairələr tərəfindən idarə olunan addımlarla təbii ki, Azərbaycanın iradəsinə təsir göstərməkdə mümkün olmayacaqdır. Bax belə Sevil Mikaylova Azərbaycanın millət vəkili eyni zamanda Aşpabaddakı komandamızın üzvlərindən biri ə e, burada baş verənləri bizə şərh etdi eyni zamanda Azərbaycanın yekun mövqeyini də dilə gətirdi. Aşbanın bizə münasibəti dəyişməyincə bizim də qərarımız dəyişməyəcək. Dünən hörmətli Səməd Səidov da bununla bağlı e, fikirlərini media açıqlamasında bildirdi. E, görək zaman göstərəcəyinə baş verir. E, əslində 25 yanvar 2021-ci ildə Aşbaya üz qəbul olunmuşdu ə şpa ilə münasibətlərimiz, Avropa Şar Parlamenti assambleyası ilə münasibətlərimiz normaldır, amma son illərdə, xüsusilə son illərdə deyim, son aylarda xüsusilə ə, bu qurumun parlamentarlarının, bəzi parlamentarlarının hamısının yox. Çünki orada bizə dəstək olan ölkələr var. Türkiyə var, Britaniya var, Ukrayna var. Onları diqqətdən kənarda qoymaq olmaz. Onların bizə dəstəyini unutmuruq. Amma bir sıra ölkələrin, ə, ermənilərin fitnəsinə, ermənilərin təxribatına uyaraq bizə qarşı mövqe göstərmələri də əlbəttə ki, ə qəb hazm edilə bilməz, qəbul oluna bilməz